uşaqlar, hiç düşünmüsünüzmü günəş şüasına eyni dərəcədə məruz qalan dəmir parçası günəş enerjisinin təsirindən qızır, yarpaq isə yox. Yarpağın qızmaması sizcə səbəb nə ola bilər? Gəlin bunun haqqında danışaq. Hüceyrənin əsas tərkibi səsi sudur. Su müxtəlif həyat proseslərini təmin edir. Hüceyrə susuz qalarsa məhv olur. Kök vasitəsilə bitkiyə daim su və suda həll olmuş mineral duzlar daxil olur. Sorulun su və su dəhəli olmuşdu Yeratoslar, qorularla gözləyə, yarpaqlara və bitkinin təkər orqanlarına çatdırılır. Suyun göldə ilə qalxmasına isə köktəziyi və suyun yarpaqlar vasitəsilə yuxarılandırılması böyük rol oynayır. Torpaqdan daxil olan suyun az bir hissəsi fotosintezə sərf olunur. Qalan bir hissəsi isə ağrıcıqlar vasitəsilə bitkidən kənarlaşdırılır. Suyu bitkidə buxarlandırma prosesi transpirasiya adlanır. Transpirasiyanın sürəti bitkinin yaşayış şəraitindən asılı olaraq dəyişilir. Bitkilər ağızcıqları açılıb bağlamaqla su buxarlanmasını azalda və artıra bilər. Yarpaqlarda suyun buxarlanması nəticəsində bitkidə su və suda həll olmuş maddələr daim kökdən yarpağa doğru hərəkət edir. Və Su cərəyanı daima yeniləri daxil olur. Buxarlanma zamanı həmçinin bitki qismadan qorunur. Bəzən rütubətli havada buxarlanma zəifləyir. Bu zaman sorulan su yarpaqlarda damcılar şəklində toplanır. Bu hadisə isə qutasiy prosesi adlanır. Bugünkü dərsimiz bu qədər. Ümidvaram ki, transpirasiya prosesini daha gözəl anlamış oldunuz.